Panda, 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 panda. I got broads in Atlanta. She said they'll be in the family. Credit cards in the scammers. Salam, ben Sosok Sabit'in YouTube hesabının yeni bölümünden ilk bölümünden karşınızdayız. Yeni neydi? Yanımda Rövşen var ama Rövşen özü video çekilmen niye deyirəm. Yanımda Rövşen var bilmiyorum. Salam Rövşen, nə tərsin? Salam, salam. Başlayaq. Başlayaq. Söz tapmadım. Sən tərcümə etsən, mən tərcümə edim, cəzb edəlim sözlər. Mən tərcümə edirəm. Bizə intro göstərirlər. Bu mənim okumdur. Bu mən eləmişəm. Bunu mən eləmişəm tərcüməni. Yo, mən eləmişəm. Mən ən populyar YouTuberəm. Populyar. Populyar. Hər söz çıxmasam olmur da. Mən açdım özümə kampaniya. Böyük kampaniya. Yaxşı elədin. Yaxşı elədin. Bu ən uzun və ağır yol idi. Neçə kilo idi? Bu mənim tarixim. Oha, nə qəşəng otağı var, mən də istəyirəm. Bu mənim tariximdir, füsyo, bunu da mən tərcümə eləməsəm ölərdim. Bu mən tərcümə elədim, sənə qabaq elədim. Məni qız yaradaq, yoxsa oğlan? Oğlan, oğlan, dəlisəm. Qız olaram. Gəl. Neçə bilmədi, Azərbaycanlı yaradaq. Davay, bana bax, həblə. Hə, həl olar, yaxın. Demə, ağlıma bir fikir gəldi, bura bax. Dəlisə, indi otur, bax orada. Mən bu arada Skype-dan baxıram. Bu oyunda YouTuber'in həyatından danışırlar. Yəni biz oynuyuruq YouTuber'in həyatını. Oy biz, bizdən yoxdur. Qalanları yoxdur, yox, qalanları oxdur. Qalanlarım o kokudu. İnternetdə Rəşid sözünü yıxandı, sırası orada yığız moxoku. Rəşid sırası gələsdi. Ah, həblə, bu saç seçir, bax indi bura. Yox! Yox, bax, bax, hətə, yox, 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 bura bax indi, görərsin. Ay, abı, abı deyir, abı yox. Seçdi yani. Hə, bura bax da, Hindir Rəşid, buna bax. Qaşı oldu amma. Burada dahini seçdi, çünki lazım olacaq. Rovşid, Rovşid. Sən dostum. Oxşadı amma durda. Kenan Pictures. Kenan, Kenan Vivo. Vivo. Bugün biz Kenan həyatını oynuyoruq. Kenan necəsən? Kenan bizə bax. Bizə baxsansa Kenan küsmə bizlə. Deməli... Adam adı yazmalıydıq da. Bu studiyanı mən çıxdırma nəmə bu studiyanı dolsa. İndi bir... Yazı dənə dizisi var. Oyun çəkirəm. Biz indi tupoyuq, biz indi tupoyuq bildiyiniz kimi. İlk baxışsa çəkə bilmirik. Birbaşa oyunu çəkirik, gameplay. Yəni, beynimiz sonradan asılır. Bing, oldu. Bunu indi biz... Sabahlı bizim... rəngi olanı seç, sabahlı rəngi olanı, üçüncünü. Oy, mən! Deməli, indi montaj eləmək var. Ya, montaj prinsipi düşürdülər. Rövşənin içini. Kanalda Rövşənin işidir bu. Montaj 9-u yaxşıdır. O birisə zuluq bəxti, bəxti, bəxtisiz birdə qaldı, danışa bilmədim məndə. Səs. Deməli...
Oyun renderlanabildiği video. O birinci ilk gördüğünüz renderde, ondan sonra upload'tu. Şimdi biz neye gidelim? Bak bazı. Mektebe her ay bizim anlamımız Tufay adam yokluyor. olmayaq, tufay olmayaq diye mektebe gidelim. Her ay bizim anlamımız yokluyor. Döyür bizi. Ya, yaxşı Bizim oxusa okul eləyir. yaxşı oxusa 50 dolar verirdi. En axırda 50 dolar verəcək. 100% yazsaq. Biraz zəif yazsaq 25 dolar verir. Yine videomuz upload olur. Şimdi bize deyirler ne al? Oyun al. Kişi. Amazing on. Demeli. Ne alıq? Rating yuxarı abi. Yok. Rating yuxarı en axırda çıxan oyun. En axırıncı. Abi dekabrda bugün ayın nişəsidir. Kanter dalmındır elə bax. Bu arada gördüğünüz kimi videolara baxışlar bir de həmin videodan gələn abunələr gəlir. Kaşke həyatda da belə abunə baxış gəlsə birinci videoya. Bir de gördüğünüz kimi pul gəlir. Hə, sualım var Rəşid var. Aha. Bir gün ayın neçəsidir? Mən də bir yanvarın üçü. Bugün ayın üçüdür, de görüm adında ilan inay. Manu var diye. Oyun bana giren kim oldu? Deməli, indi nə etmək lazımdır? Danışmaq şart. Anlamı istəyirsən otağa girdi. Döyəcək bizi. Eşittim, eşittim. Ləv, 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 ləv. Ləv, ləv, ləv. Sen ne o kadar oyun alırsan başka şey de kadrona ne alabilmedi bayağı. Bunu alak da besti de. Oktyabr'ın 11'i çıkan oyunu niye yanvarın üstünde alsan? Aaa, Oktyabr'da çıkıp değil mi? Aha. Bak şöyle yanvarda çıkan oyunların reytingi yaxşı olur yakin. Yanvarda çıkan oyunun reytingi yaxşı olur. Yanvarın ikisinde çıkan oyun aldı ya. Bunu ikisiyle. Ucuzda kıymeti var işte. League of Guides. Yani oyunda heç bir oyun ya da heç bir mal lisensiyalaştırılmayıp da ona göre de adları değişik verirler. Of ya da. Bu arada videonu Röşen çekir diye sen dedim. Değil mi sen? Aha, videonu Röşen çekir. Ama ben danışıram əsasən. Ama ben danışıram əsasən. Kənan bu videonu izləyirsənsə sən dünyanın ən məşhur adamı eləyəcəyik. 10 like 1 dislike gəldi. Az ye ye video çəkdi. Mən niyə sən yerlə danışmalıyım? Belə danışma. Mən niyə elə güldüm? Özüm bir abur elədiyimə görə özümdən üzür istəyirəm. Sən az gül. LOL, indiki adlan LOL oyunudur, LOL. Ən zəhləm gedən oyundur həyatda. İti görüm, qurdu görüm, oyunu görmüyüm. İti görüm, qurdu görüm, rövşəni görüm. Sərfət edin rövşəm, mənim ürəyim. Bu bu deməli Control Strike-dir bizdə. LOL aldıq, Control Strike çıxdı. Oradan biz ne çektik? Işıq çatmır. Gerek yatasan, yemeği yersen, video çekersen. Dala kaytarır videonu. Hayatı geri kaytarmak mümkün değildir. Bunu anlamak için dünyanın en... Hiçbir yere bağlantısı olmayan video. Videonun bəh-bəhçiline bak. Montaj sıfır. O kadar pul verip montaj programı aldık, o da sıfır çekti. Ve yine ses yemeyen ki kaldı. Biz böyle geçsiz sesimiz olmayacak, okuyabilmeyeceğim imanı. Videoda yaxşı daha yaxşı renderlanır. Siz mektebe gidin, bir üç defa gidin. Bizim de mektebe gidin, yaxşı ne alıq? Siz ayrı evi köçeydi. Bu seri biz... Ben boyuna 600 bin patlayacak. Göre aboneye kadar oynamıştım. Bu seriyede biz sen ne sanıyordun? Ben 400 bin. Bu seriyede ben biz ben... bu seriyede biz ayrı eve köçmeli. Ona göre biz devam edeceğiz. Demeli biz video çektik.
Deməli biz video çəkdik. İkinci, üçüncü. Bu üçüncü videodur bizim. İndi biz özümüzə kompüter təsahülümü istəyirik. Məsələ olmağa yıldırmadı. Sən buradasın Rəşid. Buradayım. Kefim pozuldu. Başla. Siz mənə fikir verməyin Rövşən damisi, mənim kefim pozulub. O konsolsa niyə girdin? Çaşdım da. Sən bilmirsən o ki, de. İsə monitor alaq təzə, o qədər pulumuz. Heç monitora da pulumuz yox deyə. Bir də klaviatura bəsimiz dələ ki. Ondan sonra kamera alardıq ikisini də yerinə. Bizim mikrofonumuz lazımdır. Bəsdir də. Bəsdir. Kamera niyə? Bizim indi 100 dollar pul lazımdır ki, təzə evə köçək. Nəsə ona gedər. Nə lazımdır? Bir də imtihanımızı 100 dollar pul lazımdır təzə evə köçməkdən ötürü. Ay Allah. Vıcı vıcı. Həmişə bu oyunda rakas eləyən şeyin gəlməsini çox gözləyirəm. O gəlib o yerinə quraşdırılanda adama ləzzət eləyir. Sən biraz ekran fırlatdı. O tərəflərdən səs gəlmək. Hey, təzə mikrofon da gəldi. Maaşlıqımız da gəldi. O besi köhnə malları da satma olsaydı yaxşı olardı. İşləməyə gedək istəyirsən. Yox, pul vermə ona. İşləməyə gedək. Robot et. Yorğun gələcək deyəsən bundan sonra. Yorğun gələcək, bala görmürsən o qədər nəyə əziyyət et. Heç nə olmaz. Əsas puldur. 100 dollar lazımdır bizim köçməyimizə. Bir də oxumağa da baxarsan testə. Bu deyəsən YouTube-un yavaş-yavaş çıxıb düzəldiyi vaxtlardır. Ölürüyüm. Yatmağa girək. Kənan qorxma, biraz əziyyət çək. Uçan Kənan, uçan zi Kənan. Sonra oxumağa da gedərik. Yoxsa ana az pul verəcək. Hələ var ya mı? Nəsə, biraz qeyb oxuyarıq. Uçitsiya. O kart işarələrinə də girərsən. Orada levelin yanında kart işarəsi var. İstəyən bir dəfə də oxuyaq. Mən 13 FPS-i göstərir Skype-da. Səndə nə tərdə yaxşıdır? Məndə 31-dir. Heç nə. Skype-ın göstərir. Mən Skype-ım göstərəyəlim. Orada o kart işarəsinə bax, 57 dolların sağ tərəfində. Gedib bir dəfə də oxuyaq. Ondan sonra işləyək. Ondan sonra da ayrı evə köçək. Hələ ki ayrı evə köçməyə var. O qoy anamız hələ ki nə versin. Bizə oxumaq pul uzadı. Xoy, kefim pozuldu. Bugün bəsdir də oynamalıdır. YouTube Live. Burada qutalaq. Nə qədər çəkdik? 10 dəqiqədən biraz çox olsun istəyirsən. Dəqiqdə 10 dəqiqə. Video. Deməli uşaqlar biz qutalırıq. Uşaqlar deyirəm, yəni oğlanlar. Qutalırıq. Bəlkə qızlar da var. Yaxşı. Səs gəldi sonra. Tamaşaçılar biz oynamağı bugün qutalırıq. Baxın deyə görə sağ oluruz. Abunə olmağı unutmayız. Video like qoyuruz. Komentariya yazırız. Sağ olun, salamat qalın.